Azərbaycanda animasiyanın inkişafında bacarıqlı rəssamların töhfəsinə çox ehtiyac var. Bu cür bacarıqlı gənclərdən biri də Şəmkir rayonunda yaşayır. O, özünə məxsus bacarığı ilə digər həmyaşıtlarından seçilir. Rəssamlıq təhsili olmasa da gənc rəssam 3D formatında çox professional formada rəsimlər çəkir. Şəmkir rayonunda yaşayan gənc rəssam Elşən Allahverdili bütün əl işlərini fırça və boyadan istifadə etmədən ərsəyə gətirir. İşlətdiyi isə yalnız rəngli karandaşlardır. Onun arzusu ölkəmizdə animasiya filmlərinin çəkilməsinə öz töhfəsini verməkdir. Hazırda mütəxəssislər bu gənclə maraqlanır. İstəyirəm ki, mənim bu əsərlərim dünyada tanınsın. Bunları hər hansı video oyunda, yaxud da milli cizgi filmlərimizdə istifadə etmək olar. Arzum budur ki, rəsimlərim animasiyalarımızda əks olunsun, deyə Elşən Allahverdili bildirib. Gənc rəssam Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun kompozisiyasında yaradıb. Elşən məktəb illərindən rəsimlər çəkdiyini deyir. Lakin həmin dövrlərdə gül çiçəyi, avtomobil və digər əşyaların şəkillərini çəkib. Sonralar onun yaradıcılığında dəyişkənlik baş verir. O daha çox döyüş, vətənpərvərlik mövzularında rəsimlər işləyir. Bacarığını bir qədər də inkişaf etdirən gənc rəssam çox nadir halda bölgə rəssamlarının müraciət etdiyi fantastik döyüş janrında bir-birindən maraqlı rəsimlər çəkir. Elşənin qəhrəmanlarını məşhur cizgi filmlərinin obrazlarını oxşadanlar olsa da, araşdırma zamanı məlum olur ki, onların heç biri həmin animasiya filmlərindəki cizgi film qəhrəmanları deyil. Müəyyən hissələr, cizgilər və geyim formaları oxşadılsa da, əsərlərindəki qəhrəmanların hamısı tamamilə rəssamın öz fantaziyasının məhsuludur. Elşənin əsərləri rayon daxili tədbirlərdə dəfələrlə sərgilənib. Allahverdili Elşən Cəmşidoğlu. Mən şəxsən istəyirəm ki, mənim bu əsərlərim dünyada tanınsın və bunlara nasıl bir video oyun mu deyim, çizgi film mi deyim. Yəni, biz oradan Azərbaycanı bundan tanıtmaq istəyirəm ki, yəni Azərbaycan da burada var. İstəyərdim ki, şəxsən Azərbaycanda yəni belə bir şey olsun. Yəni, belə bir fantastik bir şeylər olsun. Yəni, təhcən əli xaricdədir. Ancaq Azərbaycanda belə bir şey yox, yəni mən şəxsən istəyirəm ki, bundan olsun Azərbaycan. Yəni, bəlkə də mənim kimi bir çox rəssam var ki, az gəl çəkilir məni kimi yığır qırağı. Bunları fantaziya da prosto. Yəni, olmayan bir personajı özüm çəkirəm. Çətin, çətindir. Çox çətindir. Kölgəsidir, eskizidir, rəngidir, işıqdır, rənglərin elə bil, tonudur, onları çəkmiş. Çətindir. Amma özün, belə deyik, zövq verirsin sana sanki çəkəndə. Düzü çətin ama sanki elə birdən tatlıdan zövq verir. Çünki fırça ilə, boya ilə çəkmək hasatdır. Mən sənə elə çətin şey çəkməyə xoşdurum. Qələmlə çəkməkdən, tatlıdan çətində. Onun demək istəyirəm ki, yəni bunlar olmayan bir şeydir. Yəni hasta bir personajlar oxşaya bilər. Amma o şeydir, onlardan deyil. Tatlı olmayan bir şeydir.